orada dirilib xəstəxanada həyatını itirdi. Rusiyanın Kursk şəhərində səhvə morqa göndərilən 81 yaşlı Zinyada Kononova xəstəxanada həyatını itirib. Aztürk TV xarici kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, avqustun 13-də qadın qarın ağrısı şikayəti ilə mərkəzi xəstəxanaya müraciət edib. Əməliyyatdan sonra həkimlər xəstənin öldüyünü bildirərək meyitxanaya göndəriblər. Lakin səhəri gün morq işçilərindən biri Kononovanın sağ olduğunu aşkarlayıb. Dirilən xəstə Kursk Regional Klinik Xəstəxanasına köçürülüb. Həkimlər səhvi nəticəsində sağ olub-olmadığını müəyyənləşdirmək üçün kifayət qədər dəqiq avadanlıqlarının olmaması ilə izah ediblər. Vəziyyəti ağır olduğu üçün onun yenidən əməliyyat olunacağı planlaşdırılsa da, bugün xəstənin öldüyü məlum olub. Bu barədə jurnalistlərə Kononovanın qohumu bildirib. Rusiya İstintaq Komitəsi və Regional Səhiyyə Komitəsi xalqın geniş etirazına səbəb olan hadisə ilə bağlı araşdırma aparır.